Prezident İlham Əliyev Qarabağ dirçəliş fondunun fəaliyyətinin təmin edilməsi haqqında fərman imzalayıb. Azadqadın az xəbər verir ki, sənədə əsasən Qarabağ dirçəliş fondunun nizamnaməsi və Qarabağ dirçəliş fondunun strukturu təsdiq edilib. Müəyyən edilib ki, Qarabağ dirçəliş fondunun nizamnamə fondu 1 milyon manatlıq və dövlət büdcəsinin vəsaiti hesabına formalaşdırılıb. Fondda əməyin ödənişi fondunu işçilərinə say həddini və əmək haqqlarının məbləğini 1 ay müddətində təsdiq etmək tapşırılıb. Ölkəmizin şimal bölgəsində pilot layihə kimi məcburi tibbi sığortanın icrasına başladıq və hazırda 23 rayonunda tibbi sığorta tətbiqi davam etdirilir. Türkiyənin tibbi sığorta sahəsi ilə sıx əməkdaşlıq və məlumat mübadiləsi etdik. Yola belə başladı. Okhu 24 qon xəbər verir ki, bunu Təbib Sədri Ramin Bayramlan Anadolu agentliyinə Prezident İlham Əliyevin tapşırığı ilə təbib tərəfindən. Tətbiq ediləcək tibbi sığorta sistemi barədə danışarkən bildirib. O qeyd edib ki, icbari tibbi sığorta sistemini tətbiq etmək üçün ölkədəki təxminən 3500 xəstəxana təbibin tabeliyinə verilib. Xəstəxanaların bu sistemin tələblərinə uyğun olması üçün islahatlara başlanılıb. Bayramlı vurğulayıb ki, əslində icbari tibbi sığorta 2020-ci ildə tətbiq olunmalı idi, ancaq epidemiya onu təxirə saldı. Epidemiyanın yaratdığı problemlərin əksəriyyətini geridə buraxdıq və epidemiya ilə mübarizə təcrübəsi qazandıq. Buna görə də növbəti dövrdə heç bir gecikmə yoxdur. 1 yanvar 2021-ci il tarixindən etibarən tibbi sığorta sistemi Bakı xarici bütün ölkədə tətbiq ediləcək. 2021-ci il aprelin 1-indən isə bu layihə Bakı və ətraf qəsəbələrdə həyata keçiriləcək. Bununla da bütün ölkədə icbari tibbi sığorta tətbiq olunacaq. Bayramlı bildirib ki, tibbi sığorta mövcud tibbi xidmətlərin əksəriyyətini əhatə edəcək. Vətəndaşlarımız ölkənin bütün bölgələrində tibbi xidmətlər ala biləcəklər. Tibbi xidmət onlar üçün əlçatan və tamamilə pulsuz olacaq. Traf müəddi mühafizəsi haqqında Azərbaycan Respublikasının qanununa 26 noyabr 2020-ci il tarixli dəyişikliyə əsasən həmin qanunun 46-cı maddəsində qalınlığı 15 mikrona qədər olan polietilen torbaların, plastik çəngəl, qaşıq, bıçaq, qarışdırıcı çubuq, boşqad və stəkanların idxalına qadağa nəzərdə tutulub. Bu barədə Dövlət Gömrük Komitəsindən məlumat verilib. Bildirdib ki, mövcud qanunvericiliyə əsasən 2021-ci il yanvarın 1-dən etibarən qalınlığı 15 mikronadək olan paletlərin torbalarının, iylun 1-dən isə bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik, çəngəl, qaşıq, bıçaq, qarışdırıcı çubuq, boşqab və stəkanların sahibkarlar tərəfindən istehsalı və idxalı, həmçinin ticarət, ictimai iaşə və digər xidmət əhliyyətlərində istehlakçıya satılması və ya xidmət zamanı istifadəsi qadağandır. Dövlət Gömrük Komitəsi bu qəbildən olan məhsulların idxalı ilə məşğul olan sahibkarlara qanunvericiliyin tələblərinə əməl etməyə çağırır. Qanunvericiliyin tələblərini pozan hüquqi və fiziki şəxslər barəsində qanuna müvafiq tədbirlər həyata keçiriləcək. Azərbaycanda qızıl, gümüş və mis hasilatı ilə məşğul olan Böyük Britaniyanın Anglocyan Mining Plc şirkəti ölkənin Gədəbək müqavilə sahəsinin mərkəzində yerləşən Yeni Zəfər adlanan qızıl-mis yatağını kəşf edib. Yeni Avaz.com xəbər verir ki, bu barədə şirkətin rəsmi saytında məlumat verilib. Məlumata görə, Anglocyan Mining Plc Şirkətin kəşfiyyat qrupu Gədəbəy müqavilə sahəsində Zəfər adlı yeni porfir misqızıl yatağı aşkar edib. Yeni yataq şirkətin emal məsəllərindən təxminən 1.5 kilometr şimal qərbdə yerləşir. Sahə kəşfiyyat və xəritələndirmə yolu ilə müəyyənləşdirilib. Aparılan qazma işləri nəticəsində 3 minerallaşmış zona müəyyən edilib. Ümumilikdə 6775 metr dərinlikdə cəmi 12 quyu qazılıb. Bildirirlər ki, hazırda yeni yataqda qazma işləri davam etdirilir və zərurət yaranarsa, geofiziki işlər aparılacaq. 2020-ci ildəki işlərin nəticələrinə əsasən yatağın potensialının ilkin qiymətləndirilməsi təqribən 6 milyon ton minerallaşmış daşdır. Şirkət gələcək hasilat və istehsalı müəyyən etmək üçün iqtisadi məqsədə uyğunluğunu müəyyənləşdirmək üçün yatağın minerallaşmasının davamlılığında qiymətləndirməyə davam edəcək. Anguasiyan Minikduç Şirkətin baş direktoru və prezident Rıza Vəziri bildirib ki, bu kəşf şirkətin Gədəbək müqavilə sahəsindən davamlı potensialına və kəşfiyyat proqramlarının səmərəliliyinə inamını nümayiş etdirir. Onun sözlərinə görə şirkət yeni kəşfin ehtiyatlarına Jorç məcəlləsinə əsasən qiymətləndirmək və sahəni kommertsiallaşdırmaqın ən yaxşı yolunu müəyyənləşdirmək üçün işləyir. Xatırladaq ki, Anglossia Munich Azərbaycanda 1997-ci il avqustun 21-də imzalanmış tipli müqavilə çərçivəsində hasilla məşğul olur. Müqavilədə Azərbaycanın payı 51%, Angolasian Mining Plc şirkətinin payı 49% təşkil edir. İlk qızıl hasilatına 2009-cu ildə başlanılıb. Gədəbəy bir-birinə inteqrasiya olunmuş mədənləri olan açıq mədəndir. Şirkət ərazidə yerləşən Qadir və Gədəbəy yatağından 50 kilometr aralıdakı qoşa yeraltı mədənində yeni kəşf olunan uğur yatağında da hasilatla məşğuldur. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 305 yeni yoluxma faktı qeydə alınıb, 949 nəfər müalicə olunaraq sağalıb. Nazirlər kabineti yanında Operativ qərargahdan Oxu 24-ə verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 10 nəfər vəfat edib. İndiədək ölkədə ümummilikdə 227696 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 216720 nəfər müalicə olunaraq sağalıb, 3032 nəfər vəfat edib. Aktiv xəstə sayı 7944 nəfərdir. Azalma belə davam edərsə, sərt karantin rejimində yumşalmalar gözlənir. Yanvarın 25-dən etibarən hazırlıq kurslarının fəaliyyətinə də icazə veriləcək. Oxu24.com xəbər verir ki, bu barədə Nazirlər Kabinetinin mətbuat katibinin rəhbəri İbrahim Məmmədov məlumat verib. Məmmədov deyib ki, Nazirlər Kabineti yanında operativ qərargahın karantin rejiminin yumşaldılmasına dair yanvarın 16-sında qəbul etdiyi qərarda. Repetitor kurslarının fəaliyyətinə icazə verilməsi də nəzərdə tutulur. Qərara əsasən fəaliyyət bərpa olunan iş və xidmət sahələrini sırasında fərdi tədris və repetitor xidmətləri də var. Repetitorların fəaliyyətinə böyük qruplar halında məşğələlər aparmamaqla icazə verilir. Belə ki, hazırlıq qruplarında maksimum 9 şagird məşğul ola bilər. Bundan artıq şagirdin məşğələlərə cəlb olunması karantin rejiminin pozulması hesab ediləcək.